Analarımız bizdən qasan gün xanım Zəhra bizə tərəf gələcək. Anamız Zəhra, çünki dillər Zəhra, onu sevənlərin anasıdır. Anamız Zəhra bizə tərəf gələcək. Bizə nizam verməyə gələcək ən həssas məqamıdır qiyamətin xanım zəhra 70 min mələyin əhatəsində məhşərə daxil olacaq ay insanlar gözünüzü aşağı salın peyğəmbər qızı fatimə gəlir insanlar ixtiyarsız gözünü aşağı salacaqlar zəhra gələcək hüseynin qanını çöynəyi əlində tutub dillər zəhra elə yanaqlı ağlayacaq bala hüseynlə Məhşərin hamısı ağlayacaq, peyğəmbərlər ağlayacaq. Zəhranın səsinə səs verəcəklər. Birdən deyəcəklər: "Daxil ol cənnətə." Xanım gedəcək. Bax belə yazıblar, arxıya baxıb-baxıb, arxıya baxıb-baxıb. İstirəm biləsiz kimin məclisində oturmuşuq. Özü dəvət eləyib bizi. Balası İmam Zaman ağa dəvət eləyib. Cənnəti İmam zaman ağaya baş sallığı verər. Ana rəhmətə getsə, dünyasını dəyişsə, oğul həmişə qapıda dayanar. Çələnmərdən baş sallığı qəbul edir. Daxil ol cənnətə, buyurur arxıya baxacaq. Zəhra Allahdan nida gəlir. Niyə daxil olmursan? İstəyirəm məhşər əhli məni tanıсын bu gün. Nə istəyirsən, dinəm verim ən zəlil yar ilahı bizi sevənlər mənim əzadarlarım hüseynimi sevənlər getməsə getmək istəmirəm darıxaram cənnətdə olarsınız neçə də nə nida var qiyamətdə biri də budur eyinə fatimiyun hanı fatimilər əyyam fatimiyə saxlayanlar fatimiyə göz yaşı tökənlər dicələr bir-bir insanların içindən seçər aparar özünə. Bu gecələrdə xanım Zəhra ölüm yatağındadır, şəhadət yatağındadır. Əhləbeyt danışır bu sözü deyir, gördüm ki, Xəinəb danışır, İmam Sən danış, hamısı yığılıb anasının yatağının kənarına, can verən adamının başının üstə yaxın adamlar ola. Də gördüm anamız can verir, birdən 50 duaya qaldırdı. Zəhranın son duasıdır bu. Əllini qaldırdı duaya dedi: "İlah, səni and verirəm salih bəndələr və peyğəmbərlər və. Səni and verirəm bu iki yetim balam ki məndən sonra qalır, Həsənlə isə məndən sonra axıtdıqları göz yaşlarına. Səni and verirəm bu iki yetim uşağın göz yaşlarına, bizi sevənləri bağışla." Axır saatında Hz. Zəhra bizi dua elədi dünyadan köçdü. Bizim bağışlanmağımızı istədi dünyadan köçdü. Bu gecə cümə gecəsidir, dua qəbul olan gecədir. Mən Allah'a and verirəm Hz. Zəhra'nın qəbul olan duasının nöhmətindən. Amma o elə bir dua idi ki, Zeynəb'in ürəyi parçalandı. Allah o duanı qəbul elədi. Amma Zeynəb'in ürəyi parçalandı. Zeynəbdir bəlkə elə bu gecə idi bilmirəm. Dir anam Zəhra dedi qızım gəl bütün qardaşlarımı məni çağırdı dedi gəl mən dua eləyim sən də amin de. Dir atam Əli də dizlərini qucaqlayıb o məzlum Əli oturub otağın bir küncündə. Dir mən dedim ki anam yəqin şəfa istəyəcəyi. Elə sevindim ki anam heç xəstələnəndən dua eləmiyib yəqin şəfa istəyəcəyi. Dir yanında üzü qibliyə əllini qaldırdı göyə. Əllini qaldırdı göyə. Dedi ilah səni and verirəm bu məzlum Əlinin haqqına. Bu məzlum Əlinin gözyaşlarına. Day öldür Fatı məni. Day taqətim yoxdur qalmağa. Zeynəb deyir anam elə doğ elədi, mən amin demədim. Ax ah, mən gözlədim anam şəfa istəyər. Amma gördüm anam ölüm istəyir özünə. Allah Zəhranın bu duasını qəbul elədi. Axır saatlar idi. Mədinə xanımlar dedi ki, xanım nə qulluğum var. Dedi əlimdən tutun aparın məni atam peyğəmbərin qəbrinə. Mədinəni ziyarət edənlər görüb xanım Zəhranın evindən peyğəmbər qəbrinə neçə addım yolu var. 15-20 addım. 18 yaşda olan xanım nə vəziyyətdə idi ki, bu yolu özücə bilmirdi? dir qolumdan tutduq neçə addım addı attı, oturdu bebi mən taqətim yoxdu getməyə. Oturdu deyir Zəhra ucadan ağladı. Elə ağladı ürəyimiz parçalandı. Elə ki gəldi atası peyğəmbərin qəbrini gördü, özün saldı atasının qəbrinin üstünə. Dedi ata yarə sülallah yorulmuşam dünyadan. Allahdan sən istəki day aparsın Zəhranı sənin yanına gəlmək istəyir. Gülzərim Zəhra

bana hati kurdu, mi garimle oldu, Ali şermende, Edecel'den ciddi, tamam dilden ciddi, Cidim oldu her fe, solan John and Zahra, Zahra, John and Zahra, Zahra, John and Zahra, John and Zahra, Zahra,